Salam dəyərli 241 Analıq Məktəbi kanalımın seyirciləri. Diqqətlə izləyin, abunə olmağı unutmayın. Öyrəndiklərinizi, bildiklərinizi yaxınlarınızla paylaşın və səhiyyə maarifi işinə yardım edin. Demək ki, qızdırma haqqında söhbətim davam edir. Soruşulur ki, doktor, qızdırma uşaqda varsa, mən dərhal nə etməliyəm? Dərhal mı dərman verməliyəm, yoxsa bir qədər gözləməliyəm? Yəni, istənilən mən həmişə vurğulayıram, keçən dəfəki çıxışlarımda da vurğuladım ki, deməli, uşaqda qızdırma varsa, demək, istənilən xəstəlik varsa, birinci biz dərmansız üsullardan istifadəyə cəhd edirik və bu üsullarla məqsədimizə çata biliriksə, dərmana müraciət etmirik. Qızdırma olduqda ilk dəfə, deməli, uşağın paltarlarını seyr etmək lazımdır. Çünki termoregulyasiyada uşağın dərisi də iştirak edir və bu temperaturun uşağı sərinlətdikdə, paltarlarını soyundurduqda, sərin su ilə sildikdə termoregulyasiyaya təsir edir və qismən də olsa temperaturun aşağı düşməyinə yardımcı olur. Tez-tez uşağa maye vermək lazımdır. Yəni, maye çox isti olmamalıdır, otaq temperaturunda olsa daha yaxşı olar. Deməli, uşağın qoltuq altı nahiyəsini, qasıq büküşlərini, boğazının altını, qulağının arxasını, dirsək büküşü nahiyəsini, bu nahiyələri də sərin su ilə silmək az da olsa müsbət effekt verir. Demək ki, əgər bu üsullar kömək etmirsə, onda dərhal pediatrınızla əlaqə saxlayırsınız və yaxud da həkimə müraciət edirsiniz. Keçən dəfə dediyim kimi, hər bir balaca uşağı, istər də böyük uşaq olan, yəni insan olan yerdə qızdırmasalcı ehtiyat dərmanı olmalıdır. Və əgər pediatrınız sizə dərmandan necə istifadə etmək qaydasını başa salıbsa, o dərmandan istifadə edərək həkiminizə müraciət etməniz məsləhətdir. Necə yanaşacağınızı, yəni prosesi, yardımı necə davam etdirəcəyinizi qərarını pediatrınız verəcəkdir. Belə, bəzən valideynlər səhvən elə anlayırlar ki, qızdırmasalıcı dərmanlar xəstəliyi müalicə edir. Qızdırmasalıcı dərmanlar qızdırmanı müvəqqəti salmaq üçündür. Və bu qızdırmanı saldığımız o müddət ərzində, 4-5 saat ərzində biz mütləq həkimə müraciət etməliyik. 2 dəfədən artıq dalbadal qızdırmasalıcı dərmanın verilməsi başqa nəticələrə də səbəb ola bilər. Əgər qızdırmasalıcı verdiniz, qızdırma düşdü və təkrar qalxdısa, dərhal həkiminizə müraciət edirsiniz. Bunu unutmayın. Təşəkkür edirəm. Diqqətli olun.